Avadanlıqlar var, ancaq istismar müddətini başa vurub. Otaqlar kompüterlərlə təchiz edilib, amma proqramları müasir tələblərə cavab vermir. Çoxsaylı siniflər olsa da, dərslərə davamiyyət aşağı səviyyədədir. Bu, Sumqayıtdakı peşə liseylərinin bugünkü vəziyyətidir. Elə 10 saylı peşə liseyində olduğu kimi. Sumqayıt şəhərində fəaliyyət göstərən 10 saylı peşə məktəbində lazım olan avadanlıqlar tam müasir formada olmadığından istismar müddətini başa vurub. Artıq bunlar yararsız vəziyyətdədir. Həm siniflərin soyuq olması, həm də tədris proqramının müasir tələblərə cavab verməməsi şagirdlərin dərsə davamiyyətinə də mənfi təsir edir. Bu 2 il müddətində siz ancaq vörtdən başqa şey öyrənməmisiniz? Yox. Yox? Özü də şahid olduq ki, tələbə özü etiraf elədi ki, bu 2 il müddətində vörtdən başqa heç nə öyrənməyib. Excelə təzə keçmiş. Proqramımız belədir. Biz proqramla işləyirik. Yəni bu 2 il ərzində ancaq vörd öyrənməlidir? Yox, 2-ci kursun da keçən vörd öyrənmişik. Bu belədir. 22 nəfərdir, düzdür? Bəli. Burada neçə nəfərdir? 12 nəfər. 10 nəfər, 10 nəfər bir gündə xəstələndi. 3 nəfər bu dərsə gəldiyində yetişir. Ancaq dərsi olur. Yəni bu günlərim 22 uşaqdan 12 nəfər uşaq var sinifdə. Bəli. 10 nəfər uşaq yoxdur. Bəli. Yəni bilmirsiniz hardadır. İndi mən fənn müəlliməyəm. Gəlmişəm, dərsimdə olan uşaqlar bu qədərdir də. Bir saylı peşə liseyində də bənzər vəziyyət hökm sürür. 3 peşə liseyi bugün fəaliyyət göstərir Sumqayıtda. O peşə liseylərində də həmin bu vəziyyətdir. Hər yerdə indi müvəqqəti çətin 23 ildir bu vəziyyətlə biz istər-istəməz rastlaşmışıq və çətinlikdən çıxmaq üçün yollar axtarırıq. Bundan əlavə, liseyin bəzi otaqlarında məcburi köçkünlər məskunlaşıblar.